Dünənə qədər yurd yuvasından didərgin düşmüş insanlar kədər içində idilər. Çöhrələri həsrət dumanına bürünmüşdü. Bugün isə artıq onların qaş qabığı açılıb, tutqun sifətlərindən həsrət dumanı çəkilib. 27 ildir vətən, yurt həsrəti ilə alışıb yanan Qubadlılar indi böyük qayıdış gününü səbirsizliklə gözləyirlər. Rızaevlər ailəsi doğma yurda dönmək üçün günləri, hətta saatları sayır. Çox sevincliydim, sevincimin həddi yox idi. 2 ildir oraya getmək arzusundayıq. İndi bu yaxın vaxtlarda Allah qismət eləyər, gedib görərik öz doğma yurdumuzu. Bu qayıdış o qayıdışdan deyil, bunu hər adam hiss eləyəmiz. Ki, gərək belə qaçqın onu hiss eləyir ki, qayıdış nə deməkdir? Gözləyir ki, nə vaxt qayıdırıq? Allah qoysa, bana belə gəlir ki, o təməl şey qoyulduca, tezliklə. Müsahiblərin deyir ki, doğma yurdun azad olunduğunu eşidəndə sanki ömrün üzü keçmişə vərəqləndi. Ötənlər, yaşananlar kino lenti kimi bir-bir gözlərinin önündən gəlib keçdi. İş gedəcəyi məkan bizim kəndin başında bizim qəbristanlıqdır. Atamın qəbrini ziyarət edirik. Sonra evin yerindəki, bilərəm də, təxmini göz yumulu bilərəm, gerisinin yanında bizim evimiz oldu. Qayıdanda birinci atamın, qardaşımın qəbrini ziyarət edəcəm. Heç ildir getmirəm ona. Bir də təzə evə köçmüşdük, bir ay 15 gündür yaşayırdı orada. Ora gedəcəm. Minlərlə Qubadlı kimi bu ailənin arzusu da gənciklərini qoyub gəldikləri, hər küncündə, bucağında xatirələri olan yurdlarında yenidən məskunlaşmaqdır. Amma öz rayonumuzla bağlı çox xoş xatirələrim var. Onun işğaldan azad olunduğu gün çox sevincli bir günümüz idi və ümid edirəm ki, inşallah prezidentimizin sayəsində tezliklə rayonumuz bərpa olunar. Mən özüm həkiməm və ümid edirəm ki, rayonumuzda gözəl bir xəstəxana tikilər və orada öz sahəmdə çalışaram, xalqımıza xidmət göstərərəm. O hisləri mən sizə nətər deyə bilərəm ki, onu mən nətər keçmişəm. Elə bildim ki, dünyaya yenidən gəlmişəm o hissi-hissidəndə. Elə sevinmişəm. Məni istəyir, gözümü də bağlayır, mən evimin yerini yüzəsələr də tanıyaram. Bəli, Qubadlı tezliklə abadlaşıb öz doğma sakinlərinə qucaq açacaq. Azad olunmuş digər yerlərimiz kimi burada da tikinti quruculuq işləri davam etdirilir. Bu isə o deməkdir ki, Qubadlıların öz doğma yurdlarına qayıdacağı günə az qalıb. Nilufər Səlim, Teli Səhər.